Herkese salam izleyiciler, YouTube kanalıma hoş gelmişsiniz. Mən bu videoda TikTok sosial şəbəkəsində atası ilə birlikdə açdığı canlı yayınlar ilə məşhurlaşan Adəm Mirzəyev haqqında məlumat verəcəm. Adəm Mirzəyev hal-hazırda 9 yaşındadır və o söyüşləri ilə TikTokda məşhurlaşıb. Bəzi insanlar Adəmi səmimi görüb onu sevsələr də, bəziləri ondan nifrət edir. Çünki bu balaca uşağın söylediği söyüşlər yaşına uyğun deyil. Adəm Mirzəyev Ağcabədir rayonunun Hüsülü kəndində yaşayır. Onun atası Sadiq Mirzəyev uşağının söyüşlərinə görə onu təqsirkar tanımır. O hatta qeyd edir ki, Adəm çox savadlı bir uşaqdır. Adəmin valideyni də danışan. Adəmin 9 yaşı var, təhsilini alır, məktəbə gedir, gəlir. Hər gündə qiyməti 5-dir, göz qabağındadır. Sadiq Mirzəyev hal-hazırda oğlu Adəm ilə TikTok sosial şəbəkəsində canlı yayınlar açır və bu sayədə bir çox prestijlər əldə etmişdir. Hal-hazırda Adəm bir çox reklam çəkilişində iştirak edir və bu sayədə külli miqdarda gəlir qazanır. 13 fevral tarixində Dinin Mətbuat Xidmətinin rəisi Polis Parkov Milliyyətinandı Elşad Hacıyev məlumat verib ki, o bildirir ki, az yaşlı və yeni yetmələrlə bağlı məsələlərə həssaslıqla yanaşılır. Adəmin TikTok sosial şəbəkəsində atası ilə paylaşdığı negatif videolarla bağlı tədbirlər görülüb. Övladının təlim tərbiyəsi ilə ciddi şəkildə məşğul olmayan valideyn haqqında protokol tərtib olunaraq rayon icra hakimiyyətinin müvafiq komissiyasına göndərilib. Və bəli dostlar, Adəmin atası ilə birlikdə canlı yayınlar açması və söyüş söyərkən çəkildiyi videoların paylaşılması cəmiyyətdə bir mənalı qarşılanmayıb. Və bunu da bildirək ki dostlar, daha əvvəl Adəmin söyüş söydüyü videosunu paylaşan əmgənlisi Samir Ələsgərov həbs edilib. Amma yenə də Adəm və atası TikTokda fəaliyyətinə davam edir. Onlar TikTokda açdığı canlı yayınlar sayəsində külli miqdarda pul qazanırlar. Və mənim fikrimcə, belə insanlara hədiyələr ataraq dəstək olmağınız düzgün deyil. Məncə, Adəmin canlı yayınlar açmaqdansa, təhsilinə önəm verməsi daha düzgündür. Əgər mənim fikrimlə razılaşırsınızsa, kommentlərdə bildirə bilərsiniz. Bəli dostlar, videomuz bu qədər idi. Ümid edirəm ki, videom xoşunuza gəldi. Belə videoların davamı üçün kanala abunə olub video like ata bilərsiniz. Sağ olun.